Prezident İlham Əliyev Türkiyənin Azərbaycandakı səfiri Erkan Özoralın dostluq ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Redaktor Nöqtazın xəbərinə görə sərəncama əsasən Erkan Özoral Azərbaycan ilə Türkiyə arasında dostluq və əməkdaşlıq əlaqələrinin inkişafındakı xüsusi xidmətlərinə görə dostluq ordeni ilə təltif edilib. Prezident İlham Əliyev səfir Erkan Özorala dostluq ordenini təqdim edib. Azərbaycanda indiyədək ümumilikdə 281.387 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 247.459 nəfər müalicə olunaraq sağalıb, 3846 nəfər vəfat edib. Aktiv xəstə sayı 30.082 nəfərdir. Redaktor Nöqtaz xəbər verir ki, son günlər yoluxma sayında xeyli artım müşahidə edilir. Ötən gün 2206 yeni yoluxma faktı qeydə alınıb, 35 nəfər isə vəfat edib. Sosial şəbəkələrdə isə müzakirə mövzusu sərt karantinin tətbiq edilməsi ilə bağlıdır. Bəzi kütləvi informasiya vasitələri və sosial şəbəkə istifadəçiləri aprelin 15-də briefing keçirəcəyi və Azərbaycanda sərt karantinin tətbiq ediləcəyini bildirirlər. Məsələ ilə bağlı əldə etdiyimiz məlumata görə briefingin keçiriləcəyi ilə tarix hələ dəqiq bilinmir. Sərt karantinin tətbiq edilməsi isə operativ qərargahın qərarından asılı olaraq verilə bilər. Bildirildi ki, Azərbaycanda sərt karantinin tətbiq edilməsi ilə bağlı məsələ gündəmdə deyil, lakin yoluxma sayı daha da artarsa bəzi məhdudiyyətlər tətbiq edilə bilər. Ermənistanın Avar rayonu merinin müavini Nerses Pogosyan, Azərbaycanın Qarabağ bölgəsindəki Rusiya sülh məramlı kontingentinin komandiri general-leytenant Rüstəm Muradovu ölümlə hədələyib. Milli Nöqtaz Virtualoq Nöqtaza istinada xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Qeyd edilir ki, Pogosyan Muradova səslənərək, mənim əskərlərimin qanı ilə oynadığın üçün sən öz həyatınla cavab verəcəksən, əqrəb kimi öləcəksiniz, deyib. Xatırladaq ki, 2 gün öncə Ermənistanda hərbi əsirlərin İrəvana qaytarılması ilə bağlı ajotaj yaranmışdı. Hətta xeyli sayda insan onları qarşılamaq üçün aeroporta toplaşmışdı. Bu məsələyə reaksiya verən Rüstəm Muradov, Ermənistan hakimiyyətini təxribatda iddiam edib. Erməni hərbi əsirlərin Bakıdan gətiriləcəyi haqda xəbərlər təxribat idi, deyən Rusiyalı general bildirib ki, əsirlərin qaytarılması ilə bağlı heç nə planlaşdırılmamışdı və bu Bakıya işgüzar səfəri idi. Rusiya hökuməti daxili problemlərdən diqqəti yayındırmaq məqsədi ilə Ukrayna ilə gərginliyi artırır. Axar Nöqtaz xəbər verir ki, bu iddia ilə Washington Post qəzeti çıxış edib. Putin Rusiyanın durğun iqtisadiyyatı və koronavirusa pis cavab reaksiyası sayəsində artan ictimai narazılıqla toqquşur. Sentyabrda keçirilməsi planlaşdırılan parlament seçkisi yaxınlaşır və müstəqil sorğular göstərir ki, yalnız 27% hakim partiyaya səs verəcək. 41% isə Putinin yenidən prezident olmasını istəmir. Bu isə rekorddur, deyə qəzet bildirib. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan 44 günlük müharibədə qələbə qazandı və torpaqlarımızı işğaldan azad etdi. Bu qələbə həm də Türk dünyasının qələbəsidir. Bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bugün Bakıda keçirilən Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirlərinin və yüksək vəzifəli rəsmilərinin 3-cü toplantısında çıxışı zamanı qeyd edib. Onun sözlərinə görə işğaldan azad edilən Şuşa şəhəri daxil olmaqla digər ərazilərimizdə maddi və mədəni abidələrimiz dağıdılıb. Hesab edirəm ki, bu həqiqətlərin daha geniş dünya ictimaiyyətinə çatdırılması istiqamətində birgə səylərlə çalışmalıyıq. Qatı millətçiliyi ilə tanınan Ermənistan parlamentinin müxalifətdən olan deputatı Nayra Zöhrəbiyan öz Facebook səhifəsində maraqlı paylaşım edib. Milli Nöqtaz Az Politikaya istinadla xəbər verir ki, erməni mətbuatının yer verdiyi həmin paylaşımda xanım deputat azərbaycanlıların Google Maps xəritələrindəki İrəvandakı küçələrə vətən müharibəsi qəhrəmanlarının adlarını verməsindən şikayətlənib. Zöhrəbiyan qeyd edib ki, həmin xəritələrə müdaxilə edilərək küçələrə azərbaycanlı döyüşçülərin adları verilib və bunu az Azərbaycanın növbəti təcavüzü kimi qələmə verərək hökuməti türklərlə sülhü təbliğ etməkdə günahlandırıb. Google Maps xəritələrində azərbaycanlılar İrəvan küçələrinin adlarını öz qəhrəmanlarının adlarına dəyişdiriblər. Faktiki olaraq mən Plateşimovun adını olan küçədə yaşayıram. Türklərlə sülhü təbliğ etməyə davam edin. Rusiya sülh məramları keçmiş Əsgəran rayonuna humanitar yardım çatdırıblar.
Axar.az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Adyal çarpayı, yataq dəsti, qaz piltəsi və digər məişət əşyalarından ibarət olan humanitar yardım hazırda Xocalı rayonunun inzibati ərazisinə daxil olan Pircamal kəndində məskunlaşdırılan 15 çoxuşaqlı ailəyə və bura yerləşdirilən erməni qaçqınlara verilib. Həmçinin onlara tibbi xidmətdə göstərildiyi vurğulanıb. Ötən həftə isə Rusiya sülh məramları Yalnız Xan kəndində 1 ton humanitar yardım paylayıb. Xatırladaq ki, Pircamal 1992-ci ildə işğal olunub, hazırda Rusiya sülh məramlarının məsuliyyət zonasındadır. Ermənistan Parlamentinin Xarici Əlaqələr Komitəsinin əməkdaşı Lilit Gözəlyan, Milli Məclisin deputatı Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyevi həbsxanada başını kəsəcəyik deyərək təhdid edib. Redaktor Nüqtazın məlumatına görə bu barədə Tural Gəncəliyev Facebook hesabında paylaşım edib. İcma sədri qeyd edib ki, Ermənistanın uzun illərdir yaratdığı Azərbaycanofobiya və etnik nifrətin bariz nümunəsi olan davranışa görə həmin şəxsin tutduğu vəzifəsindən ən qısa müddətdə kənarlaşdırılması labüddür. Əgər növbədən kənar seçkilər keçirməsə, mən Nikol Paşinyanı pəncərdən atmaq məsuliyyətini üzərimə götürməyə hazıram. Redaktor Nüqtaz xəbər verir ki, bu barədə Arm News televiziyasına müsahibəsində Ermənistanın Vatikandakı keçmiş səfiri Mikail Minasyan bildirib. Mən yazdım ki, öz növbəmi gözləyəcəyəm. Düşünürəm, kifayət qədər gözlədim və gördüm ki, heç kim bu insanı pəncərdən ata bilmir. Beləliklə, indi bunu öz üzərimə götürmək istəməyimlə bağlı qərar verməliyəm. Əgər qərar versəm, o zaman atacağam. Şübhə etməyin. Mikail Minasyan qeyd edib. Daxili İşlər Nazirliyi restoranlarda toy keçirilməsinə şərait yaradılması haqqında məsələyə növbəti dəfə münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev RB24-ün işgüzar səhər verilişinin açıqlamasında bildirib ki, kütləvi mərasimlərdə risk təhlükəsi daha yüksəkdir. Heç bir halda toy mərasimi təşkil etmək olmaz. Çünki restoranlarda müxtəlif təbəqələrin, müxtəlif ailələrin üzvləri olur. Toyların keçirilməsinə cəhdlərlə bağlı faktların özü də göstərir ki, bu mərasimlərdə aktiv koronavirus xəstələri aşkarlanır. Vətəndaş nə qədər məsuliyyətsiz olmalıdır ki, bu tədbirləri keçirməyə cəhd etsin. Restoranların fəaliyyətinə icazə verilməsi o demək deyil ki, toy mərasimləri keçirilə bilər. Bu mərasimlər həm hüquqi, həm də tibbi nöqteyi nəzərdən təhlükə mənbəyidir. Dövlət vətəndaşların şad gününün keçirilməməsində maraqlı deyil. Dövlət burada vəsait itirir, sahibkarlıq əziyyət çəkir. Dövlətin ali məqsədi vətəndaşın sağlamlığını qorumaqdır və hər bir vətəndaş da bu prosesə öz töhfəsini verməlidir. Aprelin 8-də gecə saatlarında Erebuni aeroportunda təyyarənin boş enməsinə görə təkcə terrorçuların ailələri peşman olmayıb. Demək olar ki, Azərbaycan əvvəlcədən razılaşdırılmış oyun qaydasına düzgün getmədiyini görən kimi tərs üzünü çevirib. Paşinyan-Putin görüşü ardınca da Rusiya Baş Prokurorunun iki ölkəyə səfəri, nihayət Putinin Əliyevə zəngi, tərəflərin 10 noyabr razılaşmasına sadiq olmasını ifadə etməsi ilə hər şeyin yolunda olduğu görünür. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə siyasi şərhçi Əziz Əlibəyli bildirib. Onun sözlərinə görə proses o qədər rahat və yolunda görünürmüş ki, İrəvandan birbaşa Bakıya uçan təyyarə haqda ilk xəbəri Ermənistan parlamentinin deputatı Srubi Grigoryan öz səhifəsində qeyd edib. Erməni deputat sosial şəbəkədə qeyd etmişdi ki, artıq təyyarə bir saata İrəvana enəcək, lakin az sonra məlum olur ki, sözü gedən hava nəqliyyatında pilotlardan başqa heç kim yoxdur. Hətta medianın aeroporta girişi belə qadağan edilir ki, gətirənlərin kimliyi bilinməsin. İlkin razılaşmaya görə Azərbaycan tərəfi 15 erməni terrorçunu qaytarmaq üçün razılığını bildirir, amma qarşılığında 10 noyabr razılaşmasının 4-cü bəndinin tam icrasını tələb edir. Yəni, Rusiya Federasiyasının sülh məramlı kontingenti Ermənistan silahlı qüvvələrinin geri çəkilməsinə paralel olaraq yerləşdirilir. Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir. Tərəflərdən heç biri müddətin bitməsinə 6 ay qalmış bu müddəanın tətbiqinə xitam vermə niyyətini ifadə etmədiyi halda qalma müddəti avtomatik 5 il müddətində artırılır. Siyasi şərhçi qeyd edib ki, razılaşmanın pozulmasına səbəb Erməni administrasiyasının sosial şəbəkədə yaydığı dezinformasiya və əsassız ittihamlar olub. Təyyarənin Bakıdan qalxmasına az qalmış Erməni administrasiyası sosial şəbəkələr vasitəsilə elan edir ki, Azərbaycan tərəfi 10 noyabr razılaşmasının 8-ci maddəsini, düzəlişdən sonra 9-cu maddə,
hərbi əsirlərin və digər saxlanılan şəxslərin və ölülərin cəsədlərinin mübadiləsi aparılır, yerini yetirmir və ittiham tendensiyası başladılır. Güman edirəm ki, bu təyyarənin Bakı aeroportundan qalxmasına dəqiqələr qalmış yaşanır. Hətta ola bilsin ki, 15 nəfər erməni əsgəri təyyarəyə oturubmuşlar. Lakin son anda Azərbaycan tərəfi onları qaytarmaqdan imtina edir və bu proseslər şübhəsiz ki, sırf qapalı qapılar arxasında yaşanan proseslərdir.